Ümumi lider Heydər Əliyevin həyatının Naxçıvan dövrü ilə bağlı turizm marşrutu yaradılıb. Ulu öndər Heydər Əliyevin izi ilə adlanan turun media və turizm sənayesi nümayəndələrinin iştirakı ilə keçirilən təqdimatında bildirilib ki, marşrut Ulu öndərin Naxçıvandakı həyat və fəaliyyəti ilə əlaqəli məkanlar, eləcə də qorunmasına xüsusi diqqət ayırdığı tarix və mədəniyyət abidələrini əhatə edir. Bura Hüseyn Cavidin məqbərəsi, Heydər Əliyevin təhsil aldığı pedaqoji texnikumun müxtəlif dərnəklərin üzvü olduğu pionerlər evinin binaları aiddi. Bundan əlavə marşruta Ulu Öndərin tapşırığı və himayəsi ilə abadlaşdırılan Əsab-ı Kəhf dini mədəni abidə kompleksi, Qoruq Şəhər, Ordubad, Möminə Xatın və Açıq Səma altında muzey kompleksləri və başqa məkanlar daxildir. Millətimizin dəyərli irsini və onun həyat və fəaliyyətinin Naxçıvana aid olan hissəsini əhatə edən bir turizm marşrutu hazırlanıb. Marşrutun hazırlanmasında məqsəd Müldər Heydər Əliyevin zəngin irsini gənc nəslə çatdırmaq, gələcək nəslə çatdırmaq, onun Naxçıvanda oxuduğu, təhsil aldığı, bərpasına, qorunmasına xüsusi diqqət yetirdiyi obyektlər və onun irsinin yaşadığı məkanlar haqqında sizə geniş məlumat verməkdən ibarətdir.